O an mən git kimiydim, başımda döyüldüm, hər fiziki, psixoloji zorakılığım təsiri altındaydım. Özüm, yəni, nə elədiyimi bilmirdim. O an istədim ki, maşın, həmin an gördüm ki, yerdə nəsə axtarırım, daş atırdım ki, bunları çəkilsinlər. Gördüm ki, elə bıçaq yerdədir. Bıçağı götürərək maşını cızmaq istədim mən. Maşını cızmaqla gördüm ki, məni gördü, üstümə gəldi. O an çarəsiz qalmışdım, möhtərəm hakim. Çarəsiz qaldım, mən onun əlini attım ki, orada çarəsiz qalan insan özünü müdafiə edir təbii ki, əlini attım ki, çəkilsin. O andan sonra heç nə xatırlamıram. Mən o halda, yəni geri qaçmağa da bir halım yox idi. Giz kimi idi, müvafiq vəziyyətdə idi. Sonra nə oldu bəs? Cindəki bıçağı çıxartdın, vırdın, sonra nə oldu? O an mən çöşdüm yerə, polis vətəndaşları məni gəlib tutdu. Mən tutdum, mən bölməyə getdim. Mənə dedilər ki, belə bir hadisə baş verir, mən inanmadım. Hələ şokda idim. 2-3 gündən sonra mən... hadisə baş verir? Mənə dedilər ki, ölüm hadisəsi baş verir, bəs sənin hadisə verir.